onu da heç bizdən gizlətmişdi. Biz sonra dostları vasitəsilə öyrəndik bunu ki, ona bağlı olan evi şəhid ailəsinə bu aprel döyüşlərindən sonra dövlətin ona verdiyi evi şəhid ailəsinə bağışlamışdı. Sonra dostları vasitəsilə öyrəndik onu. Anam soruşdu ondan bir dəfə evə gələndə ki, "Bəs belə bir şey eləmsən? Bəs sən özün evin yoxdur, kirayədə qalırsan?" dedi. "Mən yaşayıram, mənim övladlarıma baxıramam. O şəhid olmuş uşaqları açıqda qalmasın, onların atası yox." kiraya vermesinler dedi. Yani böyle bir büyük yüreğin sahibiydi. Şahid olsun yakın Irak Kanınla sulanan toprak Bu göğe yükselen bayrak Bu Tanrı'nın ordusu Şahid olsun yakın Irak Kanınla sulanan toprak yükselen bayrak Bu tanrının ordusu <laughs> <laughs> Məktubda onun bir müəllimi var idi, tarix müəllimi. Bizəsa çağırırdı məhəllim valideyn iclasına. Mən gedəndə o mənə deyirdi ki, sən niyə gəlmirsən? Mənim ürəyimdə yer olsa, ürəyimi yararım poladı qoyaram. Mən sözü ki valideynləri incitmək istəmirəm, gəlməsinlər məktəbə. Mənə lazımdı valideynlər gəlsinlər. Tarixi, tarixi, tarixi tarix kitablarını bir gecəyə birin oxuyurdu. Şiir də oxuyurdu. Onun beləsən dərsin də oxuyurdu inşalıb. Bir gün məktəbdən dörd алып gəlsə ağlayırdı, pis olurdu, pərt olurdu. Nədir bala, niyə belə eləyirsən? deyir, dörd almışam. deyir, ayıb yox. Səvatlı idi, oxuyurdu, bəzi kitabları çox oxuyurdu, hər şeyə meyl göstərirdi, oyunlar olsun. Yəni uşaqlığını keçirib, deyəm ki, oturub bütün günü kitab qurdu, kimi kitablarla eşələnib, dərsin oxuyub, hər şeyi tez eləyirdi. Amma böyüyəndən sonra 17 yaşında evdən çıxıb o, 17 yaşında ali hərbi məktəbə daxil olub, evdən çıxıb, 18 yaşını səngərlərdə tamamlayıb Polad. Elə bil ki, Birdən-birə o özlər məktəbdə oxuyanda o arıq-çılız uşaq idi. Birdən-birə böyüdü. Sanki gəlib 17 yaşında Polad birdən, nə bilim, 77 yaşında bir adam oldu. O qədər ağır yüklər götürürdü ki, çiyinlə. Yəni özümüz də bilmədik bu uşaq necə harda, nə vaxt böyüdü. Həqiqətən onun xoşbəxt eləmək üçün çox böyük bir şey lazım deyildi. Yəni kiçik bir şeylərdən xoşbəxt olan insan idi. Sanki el, bu dünyalıq deyildi, bilirsiniz. Yəni insanlar arasında olan o o küslük filan Yəni dünya malı haqqında olan şeylər, mal, mülk, belə şeylər qəti yananı maraqlandırmırdı. Çox fərqli bir həyat tərzi var idi onun. Biz də oturub nədən sonra şikayət eləyəndə elə heç heç boş verin, fikir verməyin, olan şeydir. Dərinə getmirdi heç vaxt belə şeylər. Səndə mə oldu, böyük işlərlə məşğul olmuş, belə çılız şeylər onu maraqlandırmırdı. Özü ancaq ingilis dilini yaxşı bilirdi, rus dili, Azərbaycan dili fizikanı, həndəsəni 92-ni başa vurdular, oxudu. 93-də getdi Türkiyəyə. Türkiyədə oxudu, gəldi. Bir müddət burada yenə dərs keçdi. Apardılar, yenə getdi Türkiyəyə. 3 dəfə gəlib Türkiyədə oxu Türkiyədə, Türkiyədə keçdiyi kursları çox sevirdi. ikinci illər onun ağır vaxtlarında Azərbaycanda bilirsiniz 90-cı ildə qanlı yanvar hadisələri olmuşdu. O bizim məktəblərimizə təsadüf elmişdi. O Sovetlər dövrü dağılırdı. İnsanlar elə belə ki artıq rusları istəmirdilər burada. Ermənlilərə, ruslara qarşı artıq onların kim olduğunu bilirdi və nifrət yaranırdı. Yəni o gənclik artıq elə yetişməyə başladı. Polad da 92-ci ildə 10-cu sinifdə oxuyurdu. 10-cu sinifdə axır qərar vermə zamanı idi. O da ə, hüquqa hazırlaşırdı. Bir gün elə məktəbdən gəldi. Anam dedi ki, mən hüquqa getməyəcəm ana. Dedi, "Niyə dedim mən hərbiya gedəcəm." Dedi, "Nə oldu? Sən yaxşı oxursan, niyə hərbiya gedirsən ki?" Dedi, "Yox, verəcəm hərbiya. Onlarda imtahanlar daha tez başlayırdı. Əgər oradan kəsilərsən, verərəm hüquqa." Amma bilirdi, kəsilməyəcək, çünki çox bilikli idi o. Leqetdi verdiyi imtahanında qəbul oldu. 92-ci ildə hərbi okula getmişdi, ancaq 95-də hərbi xidmətə zabit kimi gedib. Ondan sonra da elə qısa bir müddət birinci təyin olduğu hərbi hissədən könüllü öz istəyi ilə cəfə bölgəsində yerləşən hərbi hissələrdən birinə təyinatını dəyişmişdi. Keçmiş Xanlar rayonu ilə ki, Göy gör rayonu ərazisində yerləşir əmləri bizsə, orada xidmət elədi. 9 il yüksək dağlıq ərazidə Murov dağlıq səsləsində orada xidmət edib Əvəz Qalaovranıdır. Hər cığırın bilirdi. Belə getdiyi, xidmət elədiyi yerlərdə də həmişə çalışıb ki, əhaliyə də, hərbiyyəyə də nəysə bir yararı bir şeyərsın. Xidmət elədiyi bir bölgədə çayın üstünə elektrik dairmanı deyək, belə bir şey alternativ enerji mənbəyi düzəltmişdi əsgərləri işıqla təmin etmək üçün. Bilikləri yüksək səviyyədə idi onun. Fizikadan da, elə coğrafiyadan da Demə ona deyirdim ki, Polad gəl sənə çıxardaydı. Çıx iştimana qurban. Da bi, mən də yaxşılaşmışam, amma də xəstəyəm. Çıx gəl. Quru özü ən çoxdur. Aprel döyüşlərindən sonra ona çox bunu deyirdim. Gəl gedən otururdu orada divanda mə. Ana məndən qorxma. Məndən bir də qorxma. Əlim belə vurur, da, belə sinəsinə ki, məndən qorxma. Poladam, mən Poladam. Polad Erməni qülləsi heç nə eləyə bilməz. Erməni qülləsi məni dəyə bilməz ona. Məngis Faysalxan həmişə deyirdi ki, Erməni məni vura bilməz. Məngis məndir Mən Ermənlərlə üzbəüz durub danışmışam. Həqiqətən də elə olub ha. Amma Türkiyəni çox sevirdi. Mən həndə düşünürəm. O Türkiyədəki uşaqlarla yəqin ki danışırmış. Çox onları sevirdi. Hər yıl onların xatırladırdı. Dirdim, amma Türkin ordusuna baxırsan, Türkin müharibə aparmaına baxırsan, dedim, hə baxıram o e, ana deyirdi, platformun qranından durub çölə baxmı, otur bax olaraq, bax mənə deyirdi. Onlar müharibə formayına bax. Bir xüsusiyyəti var idi, o qorxmurdu heç bir şeydən. Qətiyan həmişə risk alırdı. İşini çox gözəl bildiyinə görə özünə də çox güvənirdi. Bir sözü də var idi, həmişə əskərlərinə deyirdi. Yəni əskərlərinə deyirdi deyəndə mən onların yanında olmamışam, yəni dostlarının bizə danışdığı şeylər deyirdi. Vətən üçün ölməyin, vətən üçün vuruşun deyirdi. Yəni çünki lazım olduqlarını bilirdi ki vətənə lazımdı belə oğullar. Buna görə ölmək həmişə var, amma vuruşmaq lazımdı vətən üçün. Şəhədlikdən qorxmurdu əsla. Həmişə ona soyuq qanlı yanaşırdı ki, güllə qabağındadsa insan başına hər şey gələ bilər. Amma o da deyirdi ki, mən heç erməndən qorxmam. Erməndi kimdir ki, mənə nə isə eləs? Belə bir sözü də var idi. Çox mərd idi ya, çox. Həm ölkə üçün, həm hərb üçün, həm ordu üçün Allahın bir lütfü idi. Həm insan olaraq, həm çox dəyərli bir sabit olaraq. Aprel döyüşləri idi. Qazilərimiz yığıldıq. Lələtəpəyə doğru getdik. Bir qardaş kimi, bir yiğit kimi baxışları ilə seçildik. Hamiya baxırdı, hamiya ayrı-ayrılıqsa baxırdı. Eyni baxışlar da məyə baxdı. Bu mənim üçün fəxr oldu. Sözün açığı tanımırdım. Onun nur üzü məni elə bil özünə çəkdi. Elə bil yaxınlaşdım ki, "Məlumaduz nədir?" De, dedi Polat Əşimoğlu. Dedim, Mənə bir qürur verə bilərsizmi? dedi buyur. Dedi, mən sizinlə bərabər çinçiyinə döyüşə girmək istəyirəm. Dedi, narahat olma, səbirli olun qazilərim. Təbii ki, səbir Allahın adıdır, biz də səbirli olacağıq. Amma yenə də o gözlərdə qırğılcım, o gözlərdə mərdlik, o gözlərdə alov, vətən uğrunda yaradılan bir necə deyim sizə? Onu desəm bəlkə də sizlə paylaşa bilmərəm, onu yaşamışam deyə mən sizə izah eləyə bilmirəm. Onu məni mənim kimi döyüşçülər, mənim kimi o günü yaşayan insanlar başa düşərməyinə deməkdir. Yalnız gözümüzdən atılan bir mərmi deyəkdi ki, onu mən onun gözlərində gördüm. İlk tanışlığım orada, yəni 1996-cı ilin noyabr ayında onda məndə leytenant idiəm, bizim yüzbaşılıq bölük komandası işlədədi o vaxt komandamızın 21 yaşı var idi. 100 baş oğlana baxmayaraq 21 yaşında 100 başı işləyirdi. Onun əskyerlərinin demək olar ki 90%-i 30-35, bəlkə də 40 yaşında əskyerləri var idi hamısı. Bu da nədən elə gəlir? 91-ci ildə Qarabağ I Qarabağ müharibəsi başlayanda o vaxt könüllü hamı ordaya getmişdi. Bizim bölükdə elələri var idi ki, ata-oğul bir yerdə idi. Atanın var idi 40 yaşlı oğlun var idi 18-19 yaşı eyni yerdə xidmət edirlər. Yəni ilk dəfə getdim mən ora gedib düşəndə e, baxdım orada baxıram hamısı ağsaqqal, yəni yaşlı, yaşlı insanlar, yaşlı əsgərlər və baxıram cavan bir oğlan komandan soruşuram və biz sizin komandanız Polad Həşm oldu. Yəni mən ilk onunla haqqında xatirələrim çoxdur. Və sonradan elə oldu ki, mən onun yanında xidmət elədim müddətdə, təzə ailə qrupu getmişdim orduya. E, mən komandana o vaxtı bizdə yəni belə bir Azərbaycan adətini, belə bir şey var ki, oğlum olsa kirvə tutara. Mən komtana dedim ki, komtan, Allah məə bir oğul versə, mən komtana sənin özümə oğulma kirvət tutaram. O da dedi, mənim başım üstündə. Yəni komandir də de, deyə bilərdi, hə, baxarıq bilə. Yəni dedi. Yəni ondan sonra bizim dostluğumuz başladı. Xatirələr çoxdur. Mənim öz tələbə yoldaşım, kursant yoldaşım Gülbabayev Azar idi. O da ehtiatlı olan zabitdi. Deyər ki, təqdimatım gəldi Murov dağında, Murov ə, Murovda Polad Tabur kamandır deyir. Gece ilə qalxdım mən yuxarı. Qalxdım yuxarı gecədir. Heçsədən ümumiyyətdir. Həm də yorğunam, yol məsafə uzaqdır, yorğunam. El çatdım biraz da soyuq vaxtlardır, biraz da islanmışam mən elə falan. Nəsə deyir oradan bir otaq göstərdilər mənə. Getdim oradan bu otağı getdim, gördüm orda bir dənə boş bir çarpayı var. Qaranlıqdı deyənə tam bilmirəm. Hələ bu otaq kimindir, nəcisidir. Amma o qədər yorğunam ki, deyir mən orada belə elimi soyundum, yattım orada. Həmin çarphayda. Boş çarphayda. Səhərə yaxın deyir, ayıldım ki, bir nəfər e, major rütbəsində, bir neçə nəfər elə-belə keçir ordan, baxır, belə. Nə fikirləşdim beləsə zabitlərdən kimdir, amma yuxudum deyə nə tam reaksiya verə bilmədim. Mən durdum deyir, səhər sər idi, getdim, yaxandım, əl üzümü yudum. Nəysə, artıq mən e, təqdim olunmalıyam tabur komandirinə. Soruşdum Hardadır? dedilər, bayırda durub. Yaxınlaşdım ki, təqdim olan baxdım ki, a, bu həmin ki adam imiş. Sən demə, mən gecə həmin tabur komandirin çarpanəsində yatmışam. Yəni tabur komandiri harda yatıb bilən yoxdur. O da onu qaldırmayıb yoxdan ki, sən başqa bir yerdə yatmışsan da, pulu qaldırmayım. Deyirəm, utandım, dedim deyim ki, bəs cənab nə o? Mən bilməmişəm dünənləri. Qətidici 1 dəqiqə sakit ol. Dünləri sən mənim qonağımdı. Bu günləri mənim zabitimsən. Dünləri sən mənim qonağım idin, artıq bu günləri sən görəy başındasan. Mənnə tanış oldu, tapşırıqlarını verdi, yeri göstərdi, bölüyü göstərdi. Askərlərini bir böyük qardaş kimi, bir ata kimi görürdü. Yəni onların general idi ya onların komandiri idi ki heç vaxt davranmırdı, yuxarıdan aşağı baxmırdı və məsələn onun bir sözü var idi, deyirdi ki, düşmənlə üz-üzə səngərdə dayanan hər əskər generaldır. Onları elə ruhlandırırdı. Ona görə də ki, inanın ki, bir əskəri şəhid olduğunda, ya başına bir şey gəldiyi zaman çox qanı qara olurdu, çox əsəbi olurdu. Yəni elə bil ki, ən yaxınını itirmiş bir adam kimi elə təsir eləyirdi ona. Sonradan aldığımız xəbərlərin yenə də bəlli oldu ki, döyüş şəraitində olub. 12-sindən elə döyüşlər başlayıbmış. Orda bir postumuza hücum olub Tovuz rayonu Ağdam kəndi istiqamətində. Bunlar da həmin o hücum olunan posta gediblər vəziyyəti aydınlaşdırmaq üçün. Özləri ora çatandan sonra yenə də atışma olub. Özü şəxsən o döyüşdə iştirak edib, yəni silahla. Yəni əlavə qüvvə yardım gələnəzən onları vurmuşdular, şəhid olmuşdur. Mənə deyirlər niyə orada idi? Onsuz da həmişə elə sənğərdə olub. Onu çox az az sallarda Şəpəğəmə tapmaq olardı, o iş yeri kimi ancaq Səngər görürdü özünü. Vəziyyətlə yerində tanış olurdu. Şəhidlik xəbərini verəndə dedilər Səngərdə döyüşə rəkei halaq olub qəhrəmancasına. Daha sonra mən orada döyüşdə iştirak etmiş uşaqlarla söhbət elədim. Onlar da dedi ki, orada xüsusi bir silah var. Onu istifadə etmək üçün onun mütəxəssisini çağırmış. Ora oğlan gələənə qədər özü istifadə edib o silahdan. Yəni general olmasına baxmayaraq o silahı özü istifadə edib. Hətta dedi, Oğlan yanındakı onun adamlarından, əskirlərdən biri danışır, dedi ki, 19-unu öldürmüşəm, geri çəkilirlər dedi Ermənilər. Səngərlərdən geri çəkilirlər. Yəni özü bizi itirməyin. Yəni bu qədər təsəvvür eləyin ki, hər şeyi idarə eləyə bilirdi. Hər şey. Necə yəni, deyim, general olmasına baxmayaraq əlinə bel alıb, səngəri də qazıb, odunu da daşıyıb suda daşıyıb hər şey eləyib. Şəhid olduğu günə də qəhrımancasına savaşıb belə şəhid olub. Oturduğu yerdən əmrləri verib. Anamın bir sözü var idi. İndi o dillər əzbəri olub. Həmişə deyirdi mən sən gər generalı böyütmüşdüm, otaq generalı deyil. Bolat Həşimovun şəhid olduğu yer onu göstərirdi ki, general, general əskərdən kilometrlərlərin arxada deyil, əskərin olacağı yerdə şəhid oldu. iki günü, yani iki dəfə gördüyümdə gülümsənən gördüm onu, gülürdü. Bundan sonra yenə bir dəfə gördüm müharibənin qızğın çağlarında gördüm ağlayır. Ağlayan gördüm. Bilirdim ki, şəhidlər üçün ağlayır, çünki əskərlərinə bir şey olanda nə qədər üzüldüyünü bilirəm. Bu qədər şəhid olmasını da onun ürəyə götürməzdi heç vaxt. Onlar üçün ağladığını bilirdim. O mənzərəni görəndə İç növbədə ayaqlar məsr. Mən uşaqlar mənə çox məzmama dur çıxıb 5-də 6-nın yarısı bu həyətdə o izdiham başlayıb. Saat 6-nın yarısı hələ hava işıqlaşmamışdı. O izdiham həyətdə başlayıb. Qalxdım ki pəncərədən uşaqlar həyətdədir, baxırlar həm balkona. Həyətə düşmədim. Ey bi ki dedim onlar hamısı mənim balalarım da. Gəl mən çıxım balkondan onların qabağına baxım. Çıxdım, baxdım. Onda nə izdihamlar keçirirəm bir anlıq elə bir poladan tapdı gələn kimi. Bu izdiham gəldi qabağıma. Ancaq o uşaqların ondakı baxdım gördüm ki, ondakı sifətləri deyil də, sifətlərində sevimiş var. Mənim ürəyim qırılsa da gözümün yaşını tökə-tökə onlara mən təşəkkür edirəm. Amma gözümün yaşını tökə-tökə. Çünki onlar gülürdü. Mən onları qıra bilməzdim. Onlar gənclərdi, cavanlardı hamsı bizim şəhidimizin yerə düşən bir damla qanı bütün Ermənistan yox olsa belə ona bədəl deyil. Yəni o qədər ona görə bizimkilər şəhid də onlarınkilər leşdi. O onlara elə bir dərs vermək lazım idi ki, bir də bundan sonra adımızı ağızlarına almasınlar nəyinki Qarabağ ya başqa bir. Çünki bizim düşmənimiz mənfurdur, düşmənimiz xayındır. Hər 20 ildən 30 ildən bir eyni şeylər yenə eləyəcək. Bunlar sakitləşən deyillər, artıq tarix bunu sübut edib lar Qarabağ'a köçürüləndən indiyə qədər nələr yaşamışıq biz bilirik çox şükür tariximiz yaddımızdadır unutmamışıq or Zəbirahimov kimi canavarlarımız var idi. Həqiqətən də var idi. Düşmənə qan qustururdular. Hamo mübariz olmaq istiyiydi, hamo polad olmaq istiyiydi. Bizə zəfər çaldıran o şəhidlərimizin igidlik ruhunu bu gün insanlar, döyüşçülərimiz onu döyüşdə yaşatdığı üçün biz zəfəri qazandıq. Azərbaycanın, Türkiyənin, Türk dünyasının, Turanın bu gün aldı çəkili. Bu gün yaşadığını, bu gün həqiqət olduğunu çox sevindik. Artıq bizim gücümüz inanmıram ki, hansısa bir güc gəlib bizim gücümüzə meydan oxuyar. Allah rəhmet eləsin bütün şəhidlərimizə və bu gün ruhları şad olsun ki, qisasları alındı. Azərbaycan orucun qisasını aldı. Azərbaycan öldüsü yaşayır. Eşq olsun bizim Azərbaycan Türkiyə Cumhurbaşkanı Türkiyə Cumhurbaşkanımıza sizə rəcəb tayyib erdoğan adına bütün ordumuz adından millətimiz adından təşəkkür edirik ki bu son döyüşlərdə bizə mənəvi dəstək qəlbimizə onun mənəvi dəstəyi o çıxışları bizim prezidentimizin üzərinə o yağdırılan o suallara baxanda biz dedik ilahi yəni biz tək qalmışıq amma sağ olsun ki bizi dar gündə qoymadı biz türk komandanların hamısına təşəkkürümüzü bildirirəm nəyə görə Orduda xidmət elədiyimiz müddətdə biz Türkiyədə təhsil almışıq. Türkiyə ordusuna minnətdarlığımızı bildirirəm ki, onlar bizə həmişə mənəvi dəyəq olsunar. Eşq olsun Azərbaycan, Türkiyə birliyi. Eşq olsun Azərbaycan türk ordusu. Biz iki dövlət, bir qardaşıq. Volad Həşimov deyib gələnlər bura çoxdur da. Generalimiz, generalimiz, generalın anası. Bu elə bilincə ki, mənim üçün bu həm bir qürur verici hissdir. Həm də deyirəm ki Poladım sən elə belə sağol eydin, qoy mənə belə deyidilər də, sən öləndən sonra deyidilər də mənə belə qürurlanıram. Amma Polad yoxdur. Deyirəm kaş Polad olardı bu sözü deyərdilər. Mən bütün türk xalqına Uranın prezidenti Tayyip Erdoğan'a siz təşəkkürümü bildirirəm. Çox Azərbaycan xalqına dayağ olduğunuz. Özümüzün prezidentinə İnam Əliyev təşəkkürümü bildirirəm hamısına. Yəni bu vətən üçün vətən varsa şəhid olunacaq həmişə. Bizə də bu dəstək olduqlarına görə bizim dövlətə bu müharibə vəziyyətində mənəvi dəstəyə görə təşəkkür edirəm Türkiyə dövlətinə, Türkiyə vətəndaşlarına, türk qardaşlarımıza. Hamısına təşəkkür edirəm. Bilirsiniz ə, mən Türkiyə Azərbaycan deyəndə sadəcə coğrafi ayrılıqdır bu. Əslində bir millət ikiyə bolat da əsl bir türk oğluydu. Həyatında yaşadıkları ilə, həyatı ilə, döyüşü ilə hər şeylə bunu sübut edirdi. Bir türk qəhrəmanı idi Polad. Bir söz var deyir. Türkün azanı dinməz, bayrağı enməz, şahidi ölməz. Bu ağır günlərimizdə Türkiyənin Azərbaycana verdiyi dəstək, həmrəylik, inanın mən düzdür həmişə Türkiyə Azərbaycanın yanında olduğunu hiss ettirib ama bu son günlərdə baş verən hadisələrdə, yəni bu birlik hər halda tərif olunmayan bir birlikdir ki, o birbaşa da o, qan öz işini görür. Bir qanddan, bir genddən olduqlarını sübut elədirlər. Sağ olsunlar, biz onların qarşısında da baş əyirik. İnşallah bu birliyimiz əbədi olar, daim olar. Təbii ki, o gözü götürməyənlər var. Amma bu olan bir şeydi. Sən gücləndikcə düşmənin çoxalacaq. Olsun. Biz birlikdə hər şeyin öhdəsindən gələrik. Sağ olsun, var olsun Türkiyə. Ya bismillah. Ya bismillah. Öpələcək nice mazlum əli var. Bükələcək fiz nice alim biləyi. Ya bismillah. Ya bismillah. Dualarla tamamlanmış uğursu. korkusu var. Geç kalmanın korkusu. Vakit tamam. Bu Tanrı'nın ordusu. El Muzaffer daima.